Siz elə bilirsiniz ki, Şuqlərdə Xan kəndində təkrus var. Ancaq Rusiya əskərləri var orada. Orada İranın özəl qüvvətləri var. İran da Rusiyanın birdir də elə. Yeri gələndə ayrı da ola bilər. Rusiya bıraxırdı onu ora. İranı ora, ora siz dediyiniz adamlar. Marağı üstə düşür bıraxırdı, düzdür mü? Siz indi Rusiya tərəfində olduğu kimi görünürsünüz. Anlamadım. Görürlər. Deyirəm ki, ayıb sizə deyir Kamran bəy. Ayıb dedim mən bir yer. Sən nə deyirsən ayıbdır? Ayıb sözü eşitmədim. Siz söz eşidirsiniz deyəsən. Deyirəm ki, bu günlərim orada, siz dediyiniz İranın da ora gələn... Mən deyirəm ki, Qarabağda, Qarabağ, bəli siz nə tez qərb deyəndə narahat olursunuz? Sualıma cavab verin. Siz Rusiya dediniz. Mən deyirəm Qarabağ məsələsində, qərbin mövqeyi Qarabağ məsələsində, Rusdan da pisdir bizə qarşı. Ha, orada duran Rus deyək ki? Yenə də, mən başqa şey danışıram. Ermənin arxasında duran kimdir? Rusiya. Yaradan da odur, Vartanyan da göndərən odur. Qarabağ, Qarabağ da deyir ki, daha Qarabağı istəmirəm. Yox, Amerikada deyir ki, yox, Ermənistan da Azərbaycan deyil, eləmi? Siz niyə Amerikanda da? Laba, Fransa, yəni Almanya. Niyə belə deyir ki, olursunuz? Yox, sizin yəni arası olursunuz. Yox, siz də qərb deyəndə yəcənlərdirsiniz. Nə Turan Türkçü? Siz Turan Türkçü deyirsiniz. Bura Yahudistandır, yoxsa İngilistan da Azərbaycan. Yahudilər... Biz onların əlində söz danışmıyor. Bizim hər bir dövlətin maraqları var. Rusun da marağı var, İzrailin də marağı var, Almaniyanın da, Rusun marağını qoruyanlar da var, bizim ölkəmizdə oturub, əleyhinə danışanlar da var. Yalancı yahudicilər də var, yalancı ingiliscilər də var, fransızçılar da var. Yalancı türkçülər də, turcançılar da var. Var, əlbəttə ki, əlbəttə var. Nə yoxdur ki? Rezbəsi var. Nə yoxdur ki? Turancı türkçü bilir. Gəlin bu söhbəti, yəni biraz tamaşaçılar anlasın deyə, əslinə qalsa dəyərli candarım, bayaq diqqətlə qulaq astım, sizin sadaladığınız bizə bilirsiniz nə qədər vaxt lazım olacaq. Bu heç 2020. Heç lazımdır, bir ayın içində olan məsələdir. Siz təsəvvür edirsiniz ki, biz ora helikopter qaldıracağıq, hangi üzərinə və oradan vərəqlər... Allah 2-3 gün içində... Kimi cazı verəcək siz o helikopterin qaldırmaq? Ya qaldı, sənin helikopterini vuracaqlar, eləmi orada? Hə? Sənin helikopterini vuracaqlar, deyirəm? Əlbəttə ki. Vuran yeri də sən vurub susturmalısan da. Bəs mən nəyə ora qaldırırdım o helikopteri? Necə? Helikopteri ora niyə qaldırırdım? Vursunlar deyəni. Olmadı ki, istəsələr Xankən, burada oradan Şuşanı da vurarlardı, o anlayışına. Qandar bəy. Onda deyək, Şuşadan çıxaq ki, buranı vuracaqlar. 2020-ci ildə məsələ bitən anda məsələni kim durdurdu? Azərbaycan durdurdu ya Azərbaycanı durdurdular? Azərbaycanı beynəlxalq birlik durdurdu. Tək Rusiya deyək. Xeyr, beynəlxalq birlik. Ay, bədbaxt.